Yaşat yay düşərgəsinin 3-cü həftəsinin 3-cü günü də maraqlı, əyləncəli və rəngərəng anlarla yadda qaldı. Biz bu düşərgədə çox gözəl əylənirik. Dostlarımla əylənirik. Yeni dostlarım hətta olub burada. Bu gündə emoji haqqında danışdıq. Emoji haqqında danışanda müəllimə təəssüratlarımızı soruşduq. Düşərgə iştirakçıları Hədəf Hüseynin təşkilatçılığı ilə keçirilən STEAM dərsləri, EGOLF Hakaton yarışlarında da iştirak etdilər. Düşərgə iştirakçılarında yaradıcılığı, yeni texnologiyalardan istifadə bacarıqlarını formalaşdırmaq məqsədi ilə keçirilən STEAM dərsləri böyük maraq yaratdı. Əslində uşağın belə şeylərin maraqlı olmağı da gələcək üçün çox yaxşıdır. Həm də kiçik yaş qruplarda gələcəkdə öz ixtisas seçimlərinə də bir faydası olacaq belə məşqlərin. STEAM təlimində 3 fərqli istiqamətdə uçuş avadanlıqları və mexanizmi haqqında ətraflı məlumatlar, dron yarışları, eləcə də robotik qol vasitəsilə müəyyən vəzifələrin yerinə yetirilməsi kimi yeniyetmələrin diqqətini çəkən yeni informasiyalar verildi. Mən bu tədbirdə öyrəndim ki, mikrobotlar bir-birlərini bir zonada keçmələrinə mümkünəti var. Bu günlərim STEAM dərsləri keçdik. STEAM dərsləri çox maraqlı keçdi. Dronlar uçurtduq, robotlar qovlaşdırdıq, robotlarla oynadıq və dron uçurtduq. Düşərgənin 3-cü gününün sonunda hakaton yarışları keçirildi və iştirakçılar qruplara bölünərək mobil tətbiqin interfeysini çəkdilər. EGOLF komandasının təşkil etdiyi hakaton yarışları isə düşərgə iştirakçılarının növbəti, həyəcanlı və yaradıcı komanda yarışlarından birinə çevrildi. Biz bunun üçün onlara kifayət qədər məlumat verdik ki, məsələn, hansı mobil tətbiqlər hansı elementlərdən ibarət olur. Şəhid əmanətləri həm də mobil tətbiq interfeysini öz təxəyyüllərinə əsasən rəsmə köçürdülər. Gülnar Sacıyeva, Allahverdi Məmmədov, Humay Süleymanlı, Mədəniyyət Xəbərləri.